Belə görünür ki, sağı göstərib, solu vurur iki halda. Yəni, son vaxtlar Hizbullahla bağlı baş verən proseslər diqqəti daha çox bu istiqamətə, cəbhənin bu istiqamətinə yönəltmişdi və Həmas biraz arxa plana keçmişdi. Eyni zamanda İrana endiriləcək zərbələr də hər an mövzusudur və gözlənti var ki, hətta yaxın saatlarda İrana qarşı cavab zərbələri olacaq. Belə olan təqdirdə Hizbullah, deməli, İsrail həm də bunu da nümayiş etdirir ki, o Qəzza bölgəsini unutmayıb və Həmasla haqq hesabı davam edir. Bu savaşı sona qədər davam etdirmək və sona çatdırmaq niyyətindədir. Terrorun bu bölgədə kökünü kəsməklə bağlı hədəfinə uyğun olaraq mübarizəni davam etdirir. Bu mənada nöqtəli zərbələrin bundan sonra da davam edəcəyi paralel şəkildə qaçılmazdır. Həm də Həmasın aktivliyi də müşahidə olunurdu. Xüsusilə də Hizbullahla İsrailin üz-üzə qalması şəraitində proksi qüvvələrin ayrı-ayrı nöqtələrdən hərəkətə keçməsi Hizbullahın İsrailin diqqətini yayındırmağa da xidmət edə bilərdi ki, İsrail bununla nümayiş etdirir ki, o bütün cəbhələrdə döyüşməyə hazırdır. Hətta BMT-nin baş katibinin İsrailə girişini qadağan edəcək belə çox ciddi bir qərar verməyə də qadir olduğunu nümayiş etdirir. Bu mənada İsrailin addımları təbii qarşılanmalıdır. Bu Həmas əməliyyatı ilə bağlı Cəbələyədə keçirilən əməliyyatdan söhbət gedir. Bunun bir neçə saat çəkəcəyi ehtimal edilə bilər, yoxsa artıq proses yenidən gərginləşə bilər, bu mövzu gündəmdədir? Bu verilən zərbələr İsrailə 2023-cü ildə hücumun il dönümü ərəfəsində təsadüf etməsi Həmasın o məlum 7 oktyabr 23-cü ildə həyata keçirdiyi o qanlı hücumun il dönümünə bir cavab da sayıla bilər. Heç şübhəsiz ki, bununla İsrail bildirir ki, o baş verənləri unutmayıb və bu mənada nöqtəli zərbələr heç kimən ki, öz sözünü deyəcək və hücum əməliyyatlarının, quru əməliyyatların davam etdirilməsi biraz da İsraili müşkül vəziyyətə sala bilər. Çünki yeraltı tunellər, bunkerlər, elə son vaxtlar Hizbullahın o aşkarlanan o tunelləri də nümayiş etdirdi ki, İsrail heç də asan müharibə ilə üz-üzə deyil. Bu mənada İsrail məncə davamında diqqəti İrana yönəldəcək. Çünki İranla bağlı da anons edilib, Amerika mətbuatı ayrı-ayrı istiqamətlərdən gələn məlumatlar, eyni zamanda Yerusalim Post-un son məlumatları ondan xəbər verir ki, İranın vurulması və ballistik raketlərlə İsrailə hücumun cavabının verilməsi yaxın saatların da mövzusu ola bilər. Bəlkə də elə bu 7 oktyabr bu rəqəmdə, deməli bu tarixdə daha çox tirajlanır. Amma diqqətin yayındırılması da baş verə bilər. İsrail bir sıra hallarda tarixi müəyyən qədər geri də çəkməyə və diqqəti yayındırmağa, daha rahat bir, uyğun bir məqam axtarmağa maraqlı görünür ayrı-ayrı vaxtlarda. Bunu ötən illərdə hətta Həmasın o qanlı terroruna cavab olaraq keçirilən əməliyyatlarda da biz gördük manevrləri. Daha uyğun bir vaxt və daha effektli zərbələrlə İsrail var olduğunu bir daha nümayiş etdirmək niyyətindədir. Heç şübhəsiz ki, İrandan da son vaxtlar dini lider səviyyəsində verilən o nümayişlərinə şəkildə bir direniş mövqeyi cavabının özü İsraili vadar eləyir ki, növbəti dəfə proksi qüvvələrlə savaş aparmağa davam etdiyi bir halda eyni zamanda onların əsas, o necə deyirlər, sahibinə də diqqət ayırsın və özünü zəif bir ölkə statusunda dünyaya nümayiş etdirməsin. Heç şübhəsiz ki, bu savaşın növbəti mərhələsidir. Bu proksi qüvvələrə qarşı aparılan bu əməliyyatlar, nöqtəli zərbələr məncə bir o kitabın giriş hissəsidir. Hələ qarşıda daha bir çətin mərhələlər və ciddi savaşlar olacağı şübhə doğurmur.